Son illər Quba rayonunun sosial-iqtisadi inkişafının daha da sürətlənməsi, əhali artımı və yeni yaşayış massivlərinin salınması, kənd təsərrüfatının daha da genişləndirilməsi və yeni əkin sahələrinin, bağların yaradılması içməli və suvarma suya tələbatı daha da artırıb. Həmçinin son illər havaların quraq keçməsi də mənbələrdə su ehtiyatlarının azalmasına səbəb olub. Qeyd olunan amillər nəzərə alınaraq, Quba rayonunun içməli və suvarma su təminatında çətinliklər yaşanan yaşayış məntəqələrində arteziyan quyuların vurulması işlərinə başlanıb. Allah şükür su qoysa bir neçə gündür vurulmağa başlayıb. İşlər yəni mütəmadi qaydada davam etdirir. Yəqin ki bu su qoysa ərsəyə gələndən sonra cəmaatın sudan sarı olan çətinlikləri tam aradan qaldırılmış olacaq. Ölkə rəhbərinə bu sərəncamla əlaqədar, verdiyi sərəncamla əlaqədar kənd cəmaatı adından böyük təşəkkür və minnətdarlığımızı edirik. Hazırda Qubanın Vladimirovka, Amsar, İkinci Nücədi və s. yaşayış məntəqələrində yeni arteziyan quyuların vurulması işləri davam etdirilir. Yaxın günlərdə su təminatlarının yaxşılaşdırılacağı sevincini yaşayan sakinlər isə bu işlərə görə dövlət başçımıza minnətdarlıq edirlər. Yaşayış məntəqəsində insanların sayı artıb. Köhnəki arteziyan quyuları bu su təchizatın təmin eləmirdi insanları. Çox böyük əziyyətlər çəkirdi. Möhtərəm Prezidentimizə böyük təşəkkürümüzü bildiririk ki, belə bir sərəncam Quba rayonunda ələxüsus bu kəndə şamil olunmuşdur. Kənd əhalisinin böyük əksəriyyətinin həyətində su quyuları var, yəni alınmaz suyu da vasitəsilə gətirib kəndlərə töküb, sonradan ondan istifadə etmişik. Bugün isə bu quyu bizə imkan verəcək ki, hər birimiz 24 saatlik su ilə təmin olunaq və ölkəmizin rifahlanması üçün, rifah halının yaxşılaşdırılması üçün öz əlimizdən gələni bir daha böyük səylə yerinə yetirəcəyik. Yeri gəlmişkən istismar müddətini başa vurmuş və ya müəyyən nasazlıqdan işləməyən su arteziyan quyuları da Quba rayon üzrə hakimiyyət tərəfindən təmir olunaraq yenidən istismara verilməsi işləri də vətəndaşlar tərəfindən razılıqla qarşılanan tədbirlərdəndir. Bu sıradan son 2 ay ərzində Vəlvələ inzibati ərazi dairəsinə daxil olan kəndlərdə 7 arteziyan quyusunun təmir edilib istismara verilməsini qeyd etmək olar. Hazırda bu istiqamətdə işlər Aleksiyevka inzibati ərazi dairəsinə daxil olan yaşayış məntəqələrində də davam etdirilir. Əlövsət Sadıq, Yenilik gündəlik bilgi paylaşımı üçün.